Bu ilin yanvarında Ədliyyə Nazirliyinin rayon və şəhər qeydiyyat şöbələri 8389 doğulan körpəni qeyd alıb və bu doğulan bunların içində doğulan qız uşaqlarının sayı daha azdır. Ekspertlər deyir ki, cəmiyyətdə sanki qız uşaqlarına qarşı bir aqressiya var. Gedib abort elətdirirlər ki, qızdır. Bu ilin yanvar ayında doğulan uşaqların 52,1% oğlan, 47,9% isə qız olub. Təhlillərə əsasən doğulan hər 100 qız uşağına 102-106 oğlan uşağı düşür. Hazırda isə ölkəmizdə cins nisbəti pozulub. Doğulan hər 100 qız uşağına 116 oğlan düşür. Mütəxəssislər bunu selektiv abortlarla əlaqələndirirlər. Azərbaycan bilir ki, ənənəvi bir cəmiyyət kimi, patriarxal bir cəmiyyət kimi bir sıra hallarda stereotiplərlə tənzimlənir. Mülkiyyət münasibətlərində də fikir verirlər ki, mülk qoy oğul övlada qalsın. Məsələn, bu baxımdan məsələn qıza nisbətən oğlana daha çox üstünlük veriblər və oğlana düşmən çəpəri kimi belə bir stereotiplərlə yanaşılır və oğlan övladı həmişə önəm verilib. Yaxın və orta perspektivdə Azərbaycanda selektiv abortların sayında azalma müşahidə olunacaq. Çünki Azərbaycanda ailə planlaşması əsasən 1 və 2 uşaq üzərində qurulur. Oğlan uşağı qalsın, qız uşağını öldürsünlər, o hansı dövrdə yaşayırıq. Mən onun əksiliyəm, mən 2 qız övladını, yəni valideyniyəm. Mən onun əksiniyəm. Qızı bəlkə artı həmişə çox istəyir ki, nəinki oğlanı. Əslində, qanunvericiliyə əsasən aborta xüsusi hallarda icazə verilir. Ananın və dölün sağlamlığına təhlükə yarandıqda, döl inkişafdan qaldıqda, bu hallar olmadıqda abort qadağandır. Amma həkimlər deyir, müraciətlərin əksəriyyəti sadəcə uşağın qız olması ilə bağlı olur. Hal-hazırki dövrdə də cinsiyyətə görə aborta müraciət eləyən üstünlük təşkil edir. İlkin dövrlərdə, ilk 5-6 həftəsinə qədər ailə planlaşdırılmasına uyğun olaraq rəsmi qaydada icazə var, amma böyük həftələrdə icazə yoxdur buna. Cinsiyyətə görə müraciət edənlər olsa məlumdur ki, 12 həftədən sonra buna müraciət edirlər, çünki ilkin olaraq həmin dövrdə öyrənilər cinsiyyəti və bunların ümumiyyətlə abort olunması, yəni hamiləliyin sonlandırılması, hər iki valideynin icazəsi olsa belə yəni rəsmi qaydada icazə yoxdur. Yol verilməzdir. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən isə deyildi ki, selektiv abortlar daha çox bölgələrdə qeydə alınır. Bugünkü gündə biz əminliyini deyə bilərik ki, bunun təsiri var, faydası da var. Bugünkü gündə gənclər arasında selektiv abort yanaşması tamamilə fərqlidir. Sözsüz ki, selektiv abort problemi mövcud olmağına baxmayaraq, bu problem daha çox bölgədə öz əksini tapır, nəinki böyük şəhərlərdə. Bu da sırf olaraq cəmiyyətdə formalaşmış stereotiplərdən irəli gəlir. Bu kimi halların qarşısının alınmasında sözsüz ki, inzibati məsuliyyət sistemi təkmilləşdirilməlidir və bu sahədə sözsüz ki, işlər aparılmalıdır. Görünür, selektiv abortların qarşısının alınması üçün qanunvericilikdəki boşluqlar aradan qaldırılmalı, sərt cəza tədbirləri tətbiq olunmalıdır. Əks halda BMT-nin əhali fondunun proqnozuna görə Azərbaycanda doğulan uşaqlar arasında cinsə görə nisbət ciddi şəkildə pozulacaq. 2050-ci ilə qədər hər il doğulan oğlan uşaqlarının sayı qız uşaqlarının sayından 12.000-15.000 çox olacaq. Səbinə Vaqifqızı, Tunar Məmmədov, Xəyyəm Kərimli, Ayrıb Xəbər.